müasir şəhərimizin artıq simasına çevrilmiş Bakı metrosu 50 yaşını qeyd edir. 1967-ci ildə 5 stansiya ilə fəaliyyətə başlayan Bakı metrosunun bugün 25 stansiyası sərnişinlərin xidmətindədir. Bakı metrosunda ilk qatar 1967-ci il noyabrın 6-sında indiki İçəri şəhər stansiyasından hərəkətə başlayıb. Uzunluğu 10 kilometrə yaxın olan xəttin üzərində Sahil, 28 May, Gənclik və Nərman Nərmanov stansiyaları yerləşib. Veteran metro işçisi Marat Bağırlı həmin günləri qürurla xatırlayır. Deyir, relyefi və yeraltı qrunt suları səbəbindən Bakıda metro tikintisi böyük çətinliklər hesabına başa gəldiyindən şəhər sakinləri onun fəaliyyətə başlamasını böyük sevinclə qarşılayıb. Hər buraxılışla, o növbədə birinci buraxılışla şəhərin əhali üçün bu çox sevinc gətirib. İllərdir bilirdi, metro tikilir, metro tikilir, nədir onun, nə vaxt qutaracaq? Axır qutardı 67-ci 6 noyabrda. Veteran metro işçisinin sözlərinə görə Bakı metropolitenin özəlliyi ondan ibarətdir ki, onun xətləri təpəlik ərazidə yerləşən şəhərin bir-biri ilə kəsişən relyefi üzrə salınıb. Burada 60% və 40% mailliliklər və kiçik radiuslu çoxsaylı əyrilər mövcuddur. Marat Bağırlı deyir ki, Bakı metropoliteni milli lider Heydər Əliyevin diqqət və qayğısı sayəsində böyük inkişaf yolu keçə bilib. Moskvada SSSR Nazirlər Soveti sədrinin birinci muavini işlədiyi dövrlərdə Ulu Öndər metronun növbəti xətlərinin tikintisinə lazım olan avadanlıqların, xüsusilə Nizami Elmlər Akademiyası xəttində çətin tapılan tübinglərin əldə edilməsinə böyük dəstək göstərib. Bakı metrosunda ilk qatarı maşinist Salman Ələkbərov və maşinist köməkçisi Akif Mirzəyev idarə edib. Tezliklə metropolitenin daimi istismarı və qatarların müntəzəm hərəkəti başlayıb. Bu da metropolitendə yeni işçilərə tələbatı artırıb. 1970-ci illərdə peşə məktəbini bitirərək metroda maşinist kimi fəaliyyətə başlayan Heybət Hüseynov ömrünün 45 ilini yeraltı dəmir yolunda keçirib. 7 nömrəli texnik peşə məktəbini bitirmişəm 72-ci ildə. O vaxt ki, neftçilər Qaraqarayev Məşəd Əzbəy stansiyasının açılışı ilə əlaqədar olaraq bizi işə qəbul elədilər maşinist köməkçisi peşəsinə və o vaxtdan bugünə kimi metropolitendə çalışıram sərnişinlərimizə, Bakı şəhərinin sərnişinlərinə və xalqımıza xidmət edirik. İşlədiyi illərdə metronun fəaliyyətində böyük dəyişikliklərin olduğunu deyən maşinist bildirir ki, artıq qatarların idarə olunmasında çox şey avtomatlaşdırılıb. Sərnişinlərin təhlükəsizliyinin təminatı üçün ideal sistem yaradılıb. Onun sözlərinə görə fəaliyyəti zamanı diqqətini çəkən məqam sərnişinlərin maşinist kabinəsinə marağının azalmamasıdır. Sərnişinlərimiz arasında belə sərnişinlər var, maraq göstərirlər. Əlbəttə ki, maraqlıdır, ona görə də onlar tərəfindən maraq var. Yəni, maşinistin kabinəsinə daxil olmaq bu qəti qadağandır, yol verilməzdir. Bakı metropoliteni yubiley ərəfəsində müxtəlif illərdə istismarda olmuş retro vaqonları rekonstruksiya edib. Bu vaqonlar İçəri şəhər, o vaxt ki, Baksovet metro stansiyasına gətirilən nadir eksponatlardır. Onların içərisində hazırda istismarda olan və yaxın illərdə retroya çevriləcək vaqonlar da var. Bakı metropoliteni yubiley ilə əlaqədar sərnişinlərə sürprizlərindən biri də bu retro vaqonlardır. 1968-ci ildə Bakıya gətirilən bu vaqonlar yol uçmaq üçün istifadə olunurdu. Bugünlərdə isə sərnişinlərin bu vaqonlarla əyani tanış olmaq imkanı olacaq. 1968-ci il fevralın 22-sində 28 May Xətai xətti üzrə ilk qatar hərəkətə başlayıb. Bununla da 28 May stansiyası Nəriman Nərimanov və Xətai stansiyalarına, eləcə də əks istiqamətdə hərəkət edən sərnişinlər üçün keçid stansiyasına çevrilib. 1976-cı ildən 1985-ci ilədək 28 May Memar Əcəmi xətti üzrə stansiyalar tikilib. Bundan sonra 1989-cu ildə Xalqlar Dostluğu və Əhmədli stansiyaları açılmaqla metropoliten xətlərinin uzunluğu daha 3,3 kilometr artıb. 28 May stansiyasına keçid kimi tikilmiş Cəfər Cabbarlı stansiyası isə 1993-cü ildə istismara verilib. 1993-cü ildən 2016-cı ilədək Bakı metropolitenin 7 stansiyası istifadəyə verilib. Bununla da xətlərin ümumi uzunluğu 36,63 kilometrə çatıb. Hazırda metro 3 xətdən, 25 işləyən və 5 tikilən stansiyadan ibarətdir. Şərqdə ilk metro kimi Guinness-in rekordlar kitabına düşən Bakı metrosu post-sovet məkanında sayca 5-ci olub. İndi daşınan sərnişinlərin sayına görə dünyada 41-ci yerdədir. Hər gün metrodan ən azı 600 min sərnişin istifadə edir. Gündəlik 600 mini keçmir. 600 min sərnişin gündəlik. Yəni, bütün yer üstü nəqliyyatın metronun payı 15%. Ən azı 15%. 2 milyondan çox sərnişimiz var şəhərdə. 600 min gündəlik, ən azı 500 min
işə gedən qaydanlardır. Bugün də gedir də, 300 min gedir, qayıdır. Sərnişinlər də mənzil başına rahat və tez çatmaq üçün metronu əvəz olmaz nəqliyyat vasitəsi hesab edirlər. Metro bizim həyatımızda çox şeylər, çox rol oynayır, çox böyük rolu var. Yəni, nəqliyyat vasitəsidir. Mən hər gün, məsələn, işə və yaxud da dərsə gedəndə metrodan həmişə istifadə etmişəm. Ən gözəl rol oynayır mənim üçün. Bütün günü işə gəlində rahat gəlirəm, rahat gedirəm. Çox gözəldir, çox yaxşıdır. Rahat minmək üçün, düşmək üçün, hər şey rahatdır. Metro mənim gündəlik həyatımda rol oynayır. Mən dərsə, işə hər gün gələndə metro ilə gəlirəm, metro ilə gedirəm. Demək olar, aktiv metro istifadəçisiyəm. Avtobusdan çox metrodan istifadə edirəm. Vaxt planlamasına görə metro daha sərfəlidir. Hər stansiyanın arası 3 dəqiqədir. Evdən çıxanda neçə dəqiqə çatacağımı bilirəm ona görə. Prezident İlham Əliyevin 2006-cı ildə imzaladığı sərəncama əsasən hər il noyabrın 8-i Bakı Metropoliteni işçilərinin peşə bayramı günü kimi qeyd olunur. 2014-cü ildə yaradılan Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin işçilərinin ümumi sayı 6500-ə yaxındır. Onlardan da 1500-dən çoxu metro tikinti sahəsində çalışır. Bakı Metropoliteni xətlərinin konseptual inkişaf sxeminə əsasən bu istiqamətdə işlərin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulur. Bakı Metropoliteninin konseptual inkişaf sxeminə əsasən nəhəng yeraltı nəqliyyat şəbəkəsinin yaradılması nəzərdə tutulur. Bu şəbəkə 5 xətdən, 76 stansiyadan və 119 kilometr uzunluğunda yeraltı yollardan ibarət olacaq. Nailə Həsənova, Elvin Hacəliyev, CBC.